Bismillahirrahmanirrahim. Bağışlayan və mehriban olan Allahın adıyla. İslam, ümumiyyətlə din tarixində böyük hadisələr baş verib. Allah Teala göndərdiyi dinləri öz qurbanları ilə bəşəriyyətə göndərib. Ki, bəşəriyyət görsün və ibrət götürsün, öz həyat yolunu seçsin. O mənada sonuncu dinimiz olan İslam dini Hazreti Peyğəmbərlə göndərilib və onun cahiliyyətdən çıxartdığı insanlar sonradan yenə cahiliyyətə qayıtmaq istəmiş və zaman gəlib Hazreti Ali'nin oğlu İmam Hüseyn Muaviyənin öz yerinə qoyduğu Yazid Vələvəzinayə ehtiraz edib və həmən ehtiraz əsnasında Yazid Hazreti Hüseynin bütün külfətini əsir yesir edib, oğlanlarını, qardaşlarını şəhid edib və Kərbəla vaqiyəsi baş vermişdir. Kərbəla vaqiyəsinə çoxlu şairlər mənzumələr yazmış, mərsiyələr, qəsidələr həsr etmişlər. Kərbəla vaqiyəsi bəşəriyyətə bir ürək yaxıcı ibrət məktəbidir. Bu məktəbin də rəhbəri və onun simvolu Hazreti İmam Hüseyndir. Mən də çalışmışam ki, Hazreti Hüseyn məktəbinin Kərbəla müsibətinin mahiyyətini nəzmə çəkən və göstərən bacardığım tərəfində. Şükür, əlhəmdülillah, buna nail olmuşam və istəyirəm onu insanlara təqdim edəyəm. Eşidənlərə Allah Teala qoy, cənnət qismət eləsin və hamımız Hazreti Hüseynin mabədi kimi onun yolu ilə bu yolu gedək, inşallah. Bismillahirrahmanirrahim. Peyman-ı əzəl. Yox idi nə həmir, nə səs, nə ahəng, nə işıq, nə zülmət, nə qeyri bir rəng. Nə zaman, nə məkan, nə löv, nə qələm, nə dövr-i ruzigar, nə çərx-i aləm. Bir ruh gəlməmişdi hələ bir cana, nə mahiyyət vardı, nə də ki məna. Nə axın axırdı elədən belə, nə isti, nə soyuq yox idi hələ. Hələ nə eşq vardı, nə də ki nifrət, təkcə Allah vardı, o vardı fəqət. Ol deyib yarattı küllü aləmi, çərxi, rüzgarı, lövhü, qələmi. Yoxun varlığına verincə qərar, 18,000 aləm oldu bərqərar. İndi söhbət aləmi zərrədən, ruhlar aləmindən gedəcək ruzi ələstən. Necə kim aləmi zərr üzrə yarattı səhman, Etdi zərr aləminə ruhları cəm ol rəhman. Oldu ilk hökmü qələm lövhüdə yazsın Allah. Yazıldı lövhə həmən la ilahə illallah. Sonra pənc Ali Əbanın adını yazdı qələm. Bunda zöhr eylədi lövh üstə yaşıl rəngli ələm. Bu zaman ruhlar üçün ayrı məqam açdı Xuda. Kərbəla səhnəsini göstərərək etdi nida. Gördünüz şiddətini dəhridə qəhri züləmin, götürər kim görən haqqın yerə enmiş ələmin. Sahibi kimsə olar qolları haqqın qələmi, cismidən ayrılar əmma ki buraxmaz ələmi. Necə aləmləri zahir eləyib həlqələrəm, Sizləri fail-i muxtar olaraq xəlq elərəm. Bu ələm qana bələnmiş olacaqdır eləcə. Aləmi zərrədə yellənmədədir bax beləcə. Necə ruhlar bu olan halı görüb dinlədilər. Qoparıb ahu fəqan şəkvə edib inlədilər. Böylə insafı itirməkmi olar ya Rəbbi? Bunca bir qəhri götürməkmi olar, ya Rəbbi? Bu qədər qəmlə dolu bağdan içməkmi olar? Yar-ı ənsarıdan heç bir belə keçməkmi olar?
Bu zaman ruh Hüseyin indi bəla avləminə. Götürüb o ələmi döndü ələ avləminə. Bu sayaq ruzi ələst haqq ilə peyman elədi. Avləmi zərrdə öz eşqini eylan elədi. Bununla nizamın önü düzəldi. Yaranan nə ki var səcdəyə gəldi. Xaliqin izni ilə pərvəriş edir. Bu nizam kərvanı hələ yol gedir. Önündə hər nə var miskin xəzəldir. Özü həm axərdir, həm də əzəldir. Məramın nur olan yetir niyyətə, zülmətə meyl edən batır zülmətə. Xilqət bu dünyada olandan sakin, daim döyüşdədir ədalətlə kin. Alarkən çal əmrin bir gün sur çalan, duracaq üz-üzə həqiqət yalan. Hər əkdiyinin bəhrəsin dərər, xeyir əkən xeyir, şər əkən də şər. Görək xeyir nədir, görək şər nədir, görək bu hikməti doğan sir nədir. Xeyir bir körpənin süd baxışları, şər şeytan torunun zər naxışları. Xeyir aqibətin cənnət məqamı, şər də cəhənnəmin od dolu camı. Xeyir xah olanın məqamı nurdan, şər də öz yerini aparır burdan. Çox iz var dünyanın daş sinəsində, nələr yox tarixin xəzinəsində. Əl-qərəz mükəmməl bir misal çəkin, görünsün xeyir kim, bilinsin şər kim. Cahanda yetmək üçün haqqın səsinə, baş vuraq Kərbəla nümunəsinə. Nədən məhz Kərbəla, bunda nə hacət? Görən Kərbəlada var hansı hikmət? Kərbəla xaliqin bir sınaq daşı, Kərbəla xeyirlə şərin savaşı, Kərbəla bəşərə bir qan yaddaşı, Kərbəla xeyrin kəsilmiş başı, Kərbəla haqq deyən xeyrin səsi, Kərbəla dünyanın vəfa nöqtəsi. Bəşərə üst tutub almadan nəfəs, vəfa nöqtəsinə səsləyir o səs. Haqqın arxasınca hamı bir nəfər, vəfa nöqtəsinə eyləyək səfər. Həqiqət bağına bu da bir güzər, bəsirət gözü ilə eyləyək nəzər. Kərvan zəm olur ey dost, sərvanı çağır gəlsin. Eşq əhlinə xaliqdən fərmanı çağır gəlsin. Yanmaqlığa amada pərmanələrin cismi, yandır şəmi cari ilə ünvanı çağır gəlsin. Şairlərə şuur ilə çalı Kərbəla təblin, cəng eyləməyə cümlə ürfanı çağır gəlsin. Yazmış adını başdan övraq məhəbbətdə, bidar ilə Adəmlə Həvvanı çağır gəlsin. Səslən ki bu səhraya gəlsin bugün İbrahim, Hacar eləsin burada Üsyanı çağır gəlsin. İsa'ya xəbər yolla gəlsin anası Məryəm, görsün dəxi bu qanlı məvanı çağır gəlsin. Peyğəmbəri İslamə tez yetkilən ey Cibril, Zəhranı doğan madər Kübranı çağır gəlsin. Həqq aləminin mahi, təqva evinin şahı, Hətmən vəliyullahi Zəhranı çağır gəlsin. Baş verməyə amadə, Haqq eşqinə ya Rəbbim, 72 mərdanə qurbanı çağır gəlsin.